<applause> بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على شرف الأنبياء والمرسلين على سيدنا نبينا محمد وعلى آله وصحبه أجمعين رب صدري لصدري ويسير لأمري وحل لأقضة من لساني يفكه غولي يا ilköncə özümə, sonra sizin hər birinizə uca o böyük Allah Rəbbimizdən haq daqqəsi ilə qormaqı nəsə edirəm. Və ilköncə <coughs> Rəbbimizə sonsuz sayı da həmsanalar olsun ki, yəni elhamdülillah Allah Subhanahu taala ayrı-yarı yerlərdə yaşasaq da Allah Subhanahu taala bizim qəlblərimizi birləşdirib dinin üzərində. Və Allah Subhanahu taala bizlərə bu günə nemət verib ki, biz bu günə toplanıb Allahı xatırlaya bilirik və onun rəsulü Məhəmməd sallallahu əleyhi və səlləməy xatırlaya bilirik. Bu nemətə görə Rəbbimizə sonsuz sayda həmsanlar olsun. Və Allah təala dua edirəm ki Allah Subhanahu taala bu məclisimizi də xeyirli və bərəkətli məclislərdən etsin. Həm də sevindim qardaşları siz gördüm. Allah həm də olsun. Və həqiqətən də böyük bir nemətdir, İslam neməti. Hansı ki Allah Subhanahu taala onu bizlərə nəsib edib, bizə nəsib bunu ki biz bu günləri biz Rəbbimizin qarşısında əyilib ona səcdə edib ona ibadat edirik. Və bu nemətə görə hər gün Allah həmd etmək lazımdır. Və həmincə də ən böyük nemət də odur ki, Allah Taala bu qədər məzsəblərin, təriqətlərin, batil firqələrin çərçivəsində, yəni səni, məni seçərək həq yolda, doğru yolda olanların yoluna yönəldir. Yəni bu nemətə görə onlar xüsusi olaraq Allah həmd etmək lazımdır. Allah Subhanahu Taala dua edirəm ki, Allah Taala bizləri bu doğru düzgün yolda daima sabit etsin və bizləri bu doğru düzgün əqidə mənəh üzərində sabit etsin nö bizim canımızı yalnız müsəlman olduğumuz hal var olsun. <laughs> Əziz qardaşlarım, alhamdullah ki e, biz bilirik ki ibadətlər çoxdur. İslamın ayinləri, ibadətlər çoxdur. Ona görə də sahabelər də Allah Rəsulunun yanına gələr <laughs> və deyərlər ki, ya Rasulullah, İslamın ayinləri o qədərdir ki, sən bizə elə bir şey öyrət ki, biz daima onun Allah höcəllərinin yadidə. Allah Rəsulunun onlara tövsiyəsi Deyərdi ki, Allahı qoy dilinizin zikr etməkdən yorulmasın. Diliniz Allahı zikr etməkdən nədir, islah qalsın. Yəni daima Allahı zikr edəsiniz. Ona görə də İbn Qayyim rahimehullah söyləyir ki, Allahı zikr etmək bütün ibadətlərin başındadır. Bütün ibadətlərin əvvəlindədir. Ona görə də şeyx öz kitabında zikirlər barəsində danışanda onun 100-ə yaxın faydasını gətirir zikirlər. Bu faydaların içərisində şeyx qeyd edir ki, istənilən bir ibadət ki, hansı ki insan edir, namazdır, orucdur, zəkatdır. O ibadətlərin içərisində də ən üstün, ən fəzilətli olan kimsə Allahı zikr edən kimsədir. Ən çox zikr edən. Və həmçində şeyx o kitabında faydalardan qeyd edir ki, Allahın zikr etmək yeganə bir ibadətdir ki, hər dəfə, hər an sənin yanındadır. Digər ibadətlər belədir. Məsələn, biz bilirik ki, gündəlik 5 dənə namaz hərəsinin öz vaxtı var. Amma zikirlər belədir. Onda da sən edirsən zikirləri. Ayaq yoluna girdin, çıxdın, yeməkdən qabaq, yeməkdən sonra, səfərə getdin, səfərdən qayıtdın. Hər bir an, hər bir vaxt o zikirləri etməklə o zikirlər nədir? Sənin yanında olur. Və <coughs> Allahı yad etmək, necə ki, Allah Rəsulü buyurur ki, sallallahu əleyhi və səlləm Misal olaraq Allah Rəsululu çəkir ki, Allahı yad edənlə, yəni zikr edənlə, zikr etməyənin misalı ölüylə, dirinin misalıdır. Çünki ölü insan və bir də diri insan. Diri insan odur ki, hansı ki, daima Allahı zikr edir. Ölü insan qəflətdə olan, qafil olan bir kimsədir. Və onu bu cürdə misalla Peyğəmbər sallallahu əleyhi və səlləm ayırır. Və başqa bir rəvayətdə gəlib ki, Allah Rəsululu buyurardı ki, dünya lənətlənmişdir və onun içərisində olan hər bir şey də lənətlənib. Və sonra buyurur ki, yalnız və yalnız Allahı zikr etmək və ona aparan yollardan başqa. Allahı zikr etmək və ona aparan yollardan başqa. Və sonra şeyx dediyimiz kimi yüzə yaxın faydasını zikr edir. Onların bəzilərini oxuyacağıq. Çünki bu barədə artıq geniş bir dəst keçmişik. Yəni istəyənlər girib o dəstləri dinləyə bilər Allahın zikrinə. Və birinci deyir ki, şeyx söyləyir ki, zikirlər İbnü nəbədə insanı şeytandan qoruyur. Və şeytanın vəsvəsəsini, şeytanın hiləsini. Ümumiyyətlə şeytan cildində olan, şeytan cildində olan insanlardan və həmçinin cinlərdən Allah Subhanahu nə edir? O kimsəni qor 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 qoruyur ki, hansı ki hər gün Allah Taala'nı zikr edir. Ona görə də Yahya ibn Zəkariya əleyhissalamu Allah Taala beş dənə şeyi əmr edir. Öz ümmətinə, Bənu İsrailə çatdırmaq o da hamsını toplayır bir yerə və deyir ki Allahutaala mənə 5 dənə əmr verib ki o əmrlərin hamısını sizə çatdırmalıyam. Bu 5 dənə əmrdən biri də Yahya ibn Zəkəriyyə deyir ki Allahı zikr etməyidir. Və sonra deyir ki Allahı zikr edənin misalı dalıcanın düşməni düşən bir kimsəyə bənzəyir. Sanki düşmən düşüb onun dalıcan öldürməyə onu. Və bu da qaçırır gəlir bir qalanın içərisinə. Qalanın içərisinə girir Allah smat onu nə edir? Qoruyur düşməndən. Zikirlər də bax belədir. Ona görə də Müsəllimanın qalasını niyə görə adlanıb? Səniz e, düşməndən, yəni hər tərəfdən, bəd nəzərdən qoruduğuna görə. Ona görə də İbgeyim Rəhiməhullah tanışanda deyir ki, hər tərəfdən, yəni sən onu bilginə ki, düşmənlər sənə tərəf əlini uzadır ki, sənə nə etsinlər, sənə ziyan versinlər, zərər yetirsinlər sənə. Ona görə də o zikirləri etdikcə Allah Subhanahu va Taala da o insana nə edir? qoruyur. Və sonra başqa bir rəvayətdə gəlir ki, deyir ki, ümmətimdən bir kimsə gördüm ki, şeytanlar onu əhatə almışlar. Allahı zikr etməyə gəlib nə etdi? O ə, bəlanı ondan nə etdi? Soyuşdurdu, ondan uzaq etdi. Sonra şeyx deyir ki, ikinci faydalardan zikr, zikr edən kimsəyə <coughs> məhəbbəti qazandırır. Allah hər bir şey üçün də səbəb yazı yaratmışdır. Allahı zikr etməyi isə məhəbbətə səwav etmişdir. Yəni Allahın məhəbbətini əldə etmək istəyən kimsə hər an zikr etməlidir Allah təala. Sonra buyurur ki, <coughs> deməli İmam Əhməd Rəhiməhullahun müstədəndə belə bir hədis gəlir ki, Allah Rəsulü buyurur ki, Allahı sizlərə dəli deyənə qədər zikr edin. Yəni o qədər zikr edin ki, hətta sizə nədir? Deyil? Dəli deyisə. Bunu görə də gəlib saha təbiinlərdən hansı ki Ondan gəlib nəsihət istəyəndə <coughs> digərdi ki, bəs mənə nəsihət et. Digərdi ki, Allahı zikr et. Digərdi yenə də nəsihətdir, deyir ki, o qədər zikr et ki, sənə dərlidirlərsən. Hətta deyir ki, yoldaşlara ki, bir günlər biz yol gedəndə bu zikr edirdi dodağı tərpənirdi. Və o zikr zamanı bizim yanımıza yaxınlaşan bir nəfər deyir ki, bəs sizin bu yoldaşınıza nə oldu dostunuz? Deyəndə onda çatışmamazlıq var, yəni dəlillik var ki, dodaq tərpənir. Və o da eşidir onu. O da eşidir və deyir ki, <coughs> Yəni Allahı zikr etmək dəllilik deyil, əksinə dəllilikdən nədir? Müalicədir, kurtulmaqdır. Sonra şeyx deyir ki, faydalardan zikr, zikr edən kimsəyə Allah'a dönməyi, ona yönəlməyi qazandırır. Zikrlə Allah'a yönələn bir qul artıq bütün hallarında Allah'a yönəlmək mərtəbəsinə yüksəlir. Artıq bütün hallarında Allah Subhanahu taala yönəlmiş olur. Faydalardan şeyx deyir ki, e, zikr Allahın qulunu zikr etməsini də vacib edir. Yəni insan Allahı zikr edicə, Allah Subhanahu Taala onu xatırlayır. Onu <laughs> ibn Qayyim Rahmatullah deyir ki, zikr etmək Allah'a dua etməkdən daha üstündür. Zikr etmək Allah Taala'ya dua etməkdən daha öndədir. Və hətta burada indi olaraq zikr edəcəyik, zikr etmək şükrün də başıdır. Şükrün başıdır deyir. Ən Allah Taala onu Qurani-Kərimdə, həmçinin Allah Rəsululu dualarında oca nöqədərdir. Ki zikr etmək o şükürdən nədir? Öndə gəlir. Və sonra burada Allah Subhanahu ayətini gətirir və deyir ki, Allah Subhanahu buyurur ki, siz məni zikr edin, yada salın, mən də sizi nə edir? Yada salın. Əgər dey zikrin bundan başqa bir fəziləti olmasaydı, bu yetərdi insana. Ki sən Allahı zikr etdikcə Allah Subhanahu da səni nə edir? Xatırlayır. Sonra deyir ki, faydalardan zikr deyir qəlbə həyat verir. İbn Teymiyyə Rəhməhullah deyərdi ki, qəlb üçün zikr balıq üçün su nədirsə odur. Sudan ayrıldığı zaman balığın halı nə olar? Eləncə də insan zikirdən uzaq olarsa, onun halı o balığın halına bənzədir. Sürpüləcək, öləcək axırda. Və sonra faydalardan qeyd edir ki, zikr qəlbin və ruhun deyir qidası, qidasıdır. Gul ondan uzaqlaşdığı zaman qalbi və ruhu həmin o qidadan uzaq tutmuş cəsəd kimi olur. Və sonra müəllimini İbin Teymir rahmehullah xatırlıf və deyir ki, onunla bir yerdə səhər namazını qıldı və zikr etdikdən sonra mənə tərəf çöndü və belə dedi. Zikirlərdən sonra dedi ki, bu mənimdir, səhurumdur. Əgər bunu etməsə, gücüm və qüvvətim deyir gedərdir gücüm və qüvvətim gedər. <coughs> Sonra deyir ki, faydalardan zikr deyir, qəlbindir təmizləyicisidir. Onun dir pasını aparar və həmin o qəlbi də deyir parladar. Və biz bilirik ki, insanın e, bədənində ən önəmli bir üzvdür, orqandır. Qəlb. Əgər o sağlamat olacaqsa, insan özü bütünlüklə sağlamat olacaq. Əgər o xəstə olacaqsa, Onda şübhələr olacaqsa, onda hiyləgərli xəstəliklər olacaqsa, necə ki Allah Tala deyir, onların qəlblərində mərəz var. O insanın zahirində də görəcək. Amma qəlbi ilə rahatsa, qəlbin təmizdirsə, onun görədə o e, insan təkəbbürlüklə və yoxsa riya ilə hansı soruşurlar deyirlər ki, biz nə biləyik, bu əməl riyadır yoxsa təkəbbürlük? İnsan özü bilir ki, sən bu əməli riya edirsən yoxsa təkəbbürlüklə edirsən? Göstərmək üçün edirsən yoxsa Allah üçün edirsən? İnsan özü bilir onu. Ona görə də Allah rəsululu o sahabelərdən biri gəlib sual verəndə buyurur ki, onu deyir qəlbindən soruş. Deyir necə qəlbindən soruşur? Deyir ki, yaxşı əməl odur ki, insan o yaxşı əməli edəndə qəlb ondan heç vaxt rahat ol, narahat olmur. Rahat, yaxşı bir şeymişə. Amma nəyisə düzələməyəndə riyayla təkəbbürsə sən qəlb özü bildirir. Və bildirir ki, sən düzələmədin də. Hə? Yəni zahirdən özü göstərmir düz kimi. Mən nədir? Başqa şey heç bir sənətimsə, insanlara göstərmək üçün. Məsələn, burada gətirilən hədisi deyir ki, Allah Rəsulu buyurur ki, hər bir şeyin təmizləyicisi var. Qəlbin təmizləyicisi isə Allahı zikr etməkdir. Allahı zikr etmək kimi Allahın əzabından qorun, yəni necə tapmaq üçün daha bir güclü vasitə yoxdur, deyir. Sonra faydalardan zikr qul ilə Rəbbi arasında olan qəriblikdir. eee aradan qaldırardır. Çünki qafil olan kimsə ilə Allahın arasında yadlıqdır, mövcuddur. Amma ancaq zikirlə bu aradan qalxa bilər. Kim ki səmimidirsə, Allahı çox zikr edirsə, onunla Allah arasında o qəriblik nədir, aradan qalxar. Sonra faydalardan deyilir ki, qulun qul Rəbbini zikr etdiyi kəlmələr həmd idi, təhlillərdir təsbihdir. Yəni subhanallah, elhamdülillah, Al Allahu əkbər, la ilaha illallah. Bu zikirlər çətinlik anı zikr edən kimi səni dir hazırlayarlar. Və İmam Əhmədin Musnad əsərində bir hədisi zikr edir və deyir ki, sizin Allahı ucaltmaq üçün etdiyiniz zikirlər ki var, subhanallah, elhamdülillah, Al Allahu əkbər, la ilaha illallah bu kəlimələrdir, arı vızıldaması kimi bir səs çıxarılır. Və əlşin deyir, ətrafında fırlanarlar və zikr edən kimsəni xatırlayar və deyirlər ki, ə, xatırlayarlar sizdən kimsə deyir xatırlanan bir kimsi olmaq istəməzmi? Bu kəlmələ çox atmaq lazımdır. Bu elə bir zikirlərdir ki, qardaşlarım, yəni bu zikirlər üçün say qoymaq lazımdır. Gün ərzində hündür bir yerə qalxırsan, Allahu əkberdir, Allahu əkbar. Düşürsən, subhanallah, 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 subhanallah. Gün ərzində gərsən zikirlər ilə isə Allahu əkbar, Allahu əkbar. Osman təala nə edir? Səni qoruyur. Allah çox insanın həyatına bələkət verir. Hər bir şey. Və həmçində həmin uzuklular deyir insanı xatırlıdır. Sonra faydalardan gəlir ki, e, deməli bul e, deyir rahatlıq anında Rəbbini zikr edərsə, Allah Taala da çətinlik anında onu xatırlayır. Baxın. O görürsən ki, insan var. Ancaq işi düşəndə Allah yalar. Ona deyilir ki, çət sən çətinlikdə də Allah uşmaq təalanı xatırlayır, həmçinin xoş günündə də Allah xatırlayır. Ki Allah Tala da səni çətinliyə, dara düşəndə səni xatırlasın. Və sonra deyir ki, itaatkar və Allahı zikr edən bir qulun başına müsibət gəldikdə, Allahdan ehtiyacının qaldırılmasını istədikdə, baxın. Deyir ki, necə ki bilirsiniz, bilir ki, Yunus əleyhissalam öz qəvmini dəvət etməkdən üz döndərir, gəlir. Qəvmi çox incidir onu. Və o özünü çıxır gəlir. Bu onun səfi idi. Valos Pantala onu cəzalandırır o etdiyinə görə. Və gəmiyə qayığa minəndə o böyük balıq onları udur və gedir zülmətinin içərinə. Və orada Valos Pantala tövbə edir. Və bu zikr edir: "Lə iləh illə an subhanaka inni quntu minaz zalimin." Və mələklər deyirlər ki, "Ya Rəbbi, bu tanış bir qulun dey səsidir." Və burada da gətirir İbn Qeyyim ki, kim ki çox zikr edir Allaha ya. Çətinlikdə Allah Taala'nın mələkləri görürlər ki, o insan dua edir. Allah yağı var ki, yarə məni bu sıxıntıdan, çətindən qurtar. Bu mələklər deyirlər ki, yarə bu tanış qulun səsi. Hə onu o çətinlikdən, o imtahanından, sınağından qutar. Həmçinin də kim ki Allahı xatırlamırsa o heç. Onu heç xatırlamayacaqlar da, zikr etməyəcəklər. Onu gördü həmin anda Allah Subhanahu Taala o mələklərinlə nədir? ona yardım, ona kömək edir. Və həmində Yunus əleyhissalam da o balığın qarından çıxır. Onu görürsüz o zikr hansı ki, Lailəh illə ən sübhanike inni quntu minə zâlimin çoxaldı o zikr. Elə zikirlər var ki, onu Allah Rəsulu tez-tez edərdi. Əsasən bu söylədiyimiz bu zikir. Sonra məhəzəl cəlal və ikram bu zikri çox edərdi. Ya muqallibəl qulub, səbit qəlbi alə dinik bu zikirləri çox edərdi Allah Rəsulu. Onu görürsüz bunu çox edirdi. Sonra e, faydalardan deyir ki, zikir e, qulu Allahın əzabından qurtarır. Və Muaz ibn Cəbəl deyir ki, Allahın əzabından insanı xilas edən ən yaxşı vasitə Allahı nədir? Zikr etməkdən başqa bir şey deyil. Növbəti faydalardan deyir ki, zikir insanın dilini etməkdən, yalan danışmaqdan, pis və çirkin sözlərlə, o batıl şeylərlə məşğul olmaqdan qoruyar. Əgər dilini Allahın zikri və onun əmrləyi ilə məşğul etməsən, onda səni o dil nə edəcək? Haramlarla məşğul edəcək. Haramlarla səni məşğul edəcək. Buna görə də e, necə ki deyilir ki, sən nəfsini dir haqq ilə məşğul etməsə, o nəfs səni nə edəcək? Haramla məşğul edəcək. Sən dilini Allahın zikrlərini öyrəctirməsən, o dil səni qeybətə, böhtənə, yalana və s. kimi şeylərə öyrəcəcək. Nəqdi sən Allahı xatırlıysansə, zikr edirsənsə, onda o dil səni nə edəcəy, qoruyacaq ki, sən o başqa şeylərlə məşğul olmayasən. Dil də əhəmiyyətlidir, əziz qardaşlarım. Dil də əhəmiyyətlidir və ona görə də sorğu-sualdır. Zikr məclisləri mələklərin olduğu boş və faydasız məclislər isə şeytanın olduğu məclislərdir. Qul isə özü seçim edir, hansında olmaq istəyir. Həm dünyada, həm də axirətdə. Bax, hansı məclisdə olmasısan. Mələklərin olduğu Xeyirlə xatırlanan bir məclisdir, yoxsa ki şeytanın oldu. Sonra deyir ki, faydalardan zikir qulu qiyamət günü peşmançılıq və üzüntülər əmin edəcək. Niyə görə? Çünki bu Rəbbini zikir etmədiyi hər bir məclis onun üçün qiyamət günü peşmançılıq olacaq. Nədir ki, Allah Rəsulu buyurur ki, hər hansısa bir qovun bir məclisdə toplanıb və Allahı zikr edərlər, dua edərlər, Allah kitabını oxuyarlar o oradan qalxdıqda oradan qalxdıqdan sonra Allahı zikr edərlərsə o məclis onlar üçün nədir? Qiyamət günü xeyirli bir məclis olar. Laçın kim ki məclisə toplanıb Allahı zikr etmədən, peyğəmbərinə salavat gətirmədən oradan durarlarsa qiyamət günü onlar üçün o məclis bir peşmançılıq olacaq. Peşmançılıq. Sonra burada faydalardan deyir ki Allah Taalanı təklikdə zikredib, xatırlayıb, göz yaxşı axıdan bir qonu Allah təala qiyamət günü o dəhşətli istidə nə edəcək? Allah təala kölgələndirəcək onu. O yeddi sinif insan hansı ki, heç bir kölgənin olmadığı vaxtda Allah təala onları Ərşin kölgəsində kölgələndirir. Onlar kimlərdir? Təklikdə Allahı yad edib, zikr edib ağlayan kimsə. Sonra deyir ki, zikirlə məşğul olmaq Allahın zikr edən quluna istəyənlərə verdi, yəni dua edənlərə verdiyi şeylərin ən üstününü ona verəcəkdir Allah Tala. Ömər Rəziyallahu anhu-dan gəldik Allah Rəsululu belə buyurur. Hər kim hər kimi məni, yəni Allah Taalanı zikr etməsi, ondan istəməkdən məşğul ediləcəksə, Allah Tala buyurur ki, məndir ona, istəyənlərə verdiyimin şeylərin ən üstününü ona verəcəmdir. Yəni kim ki dua edir, kim ki yalnız Allahı zikr edirsə. Allah Tala Allah Rəsululu buyurur ki, Allah smalla yalnız Allahı zikr edənə, o dua edənə verdiyini və ondan da artıqını verəcək. Çünki onu Allahı dua etməyə, zikirlərdən zikr edib saxlayıb. Ancaq zikirdir vallahi. Allahu akbar. <coughs> zikr ibadətlərin ən üstünü və ən fəzillətli olmasına baxmayaraq ən yüngülüdür. Çünki dilin hərəkəti ilə əmələ gəlir. Onu gözlədir, əgər dil kimi o bursa əzallara da Dil said Amrul said də hərəkət etməyə çox. Əgər Allah çatdırmasa da yorulardı insan. Dil amma nə qədər gün ərzində nə edir? Tərpənir, danışır, yeyir, hər şey. Ona görə də dil e, elə bir ət parçasıdır ki, buna görə insana qorusa cənnət var. Qorumasa isə əksinə cəhənnəm olacaq, Allah qorusun. Zikir cənnət ağaclarıdır. Həmçinin də zikir, dəyərlı qardaşlarım, e, necə ki Allah rəsulü buyurur ki, səhir cənnətdə ev və həmçində ağacların yetişməsinə səbəbdir. Salman Farsidən və həmçində Abu Hurayra radhiyallahu andan gələn hədisdə Allahın rasulu buyurur ki, cənnətdə bir düzənlik var. Orda əkilən ağacları də çoxaldın. Və sahabelər deyirlər ki, əkilən ağaclar nədir ya rasulə deyir ki, subhanallah. Elhamdülillah. Lə iləh illallah, Allahu əkbar. Yəni bu zikirləri çox artdıqca o cənnətdə ağacların sayı artır və bu hər ay razı məh bir günlər ağaç əkir və Allah rəsuluna yaxınlaşdı. Dinləsən, deyir ki, ağaç əkələm deyir, niyə görə? Yaxşı gördüm. Deyir, istəsən sənə ondan da fəylisini deyim ki, cənnətdə ağaç əkəsən, deyir deyər sələ. Deyir ki, dinə subhanallah, elhamdülillah, Allahu akbar, la ilaha illallah. Bu zikirlə cənnətə ağaç əkilməsi üçün nədir? Səbəbdir. Və söylədiyimiz kimi cənnətin evləri də Allahı zikr etməklə inşa olunur. Zikr edən kimsə zikr etməyi davam etdikcə Allahın mələkləri də onun üçün ev inşa etməyə davam edirlər. İnsan zikri dayandırdıqda, o zikirdən qafil olduqda mələklər də dayanırlar. Və hətta gəlib ki, bəs niyə görə deyir e, dayandınız inşa etməyi? Deyir ki, qoy o başlasın, biz də de deyir davam edəcək. <coughs> Sonra öv, deməli <coughs> faydalardan şeyx qeyd eləyir ki, zikir qulunu bütün halı ilə bərabər onunla birlikdədir. Başqa ibadətlər bu cürdə deyil. Yəni bayaq söylədiyimiz kimi yatanda da, oturanda da, uzananda da, səfərdə, istənilən bir vaxtda hara çıxdın, nə elədinsə zikirlər var. Onu da o sayı ilə bərabərdir daima. Zikir qul azad etmək, mal xərcləmək, Allah yolunda at minmək, qılın çapmaqdan əfsəldir. Necə ki gəlib ki, burada hədislərdə Allah Rəsulu buyurardı ki, kim e, malını xərcləməkdən xəssislik edərsə, e, düşmənlə cihad etməkdən qorxarsa, gecə olanda qorxu həyəcan keçirərsə, la ilaha illallah, subhanallah, elhamdülillah, Allahu akbar zikirlərini çox atsın. Sonra burada qeyd eləyir ki, şeyx faydalardan zikr e, Deməli zikr şükründir başıdır. Şükrün əvvəlidir deyir. Allahı zikr etməyən bir qul ona haqqıyla, yəni Allahı haqqıyla şükr etməz. Musa əleyhissalam Allah Taala-ya dua edir və deyir ki: "Ya Rəbbi, şübhə yox ki, sən mənə bir çox nemətlər vermisən. Bu nemətlərin şükrünü necə vermisənə?" Allah Taala ona əmr vəhy edir ki, məni çox zikr et. Məni çox zikr et. Və ayədə də Bəqərə surəsinin 152-ci ayətində Allah təala görünə buyurur. Deyir məni xatırlamaq üçün yad məni xatırlayın ki, yəni məni zikr edin ki, mən də sizi nə edim? Zikr edim, yad edim. Mənə şükür edin, məni inkar etməyin. Növbəti e, deməli burada e, Musa əleyhissalamdan gəlib qıssə və Musa əleyhissalam deyir ki, ayə Rabbi, sənə layiq olan şükür nədir? Şükür nədir? O da deyir ki: "Ey Musa, dilin mənə deyr Allahı zikr etməkdə nədir? Yorulmasın." <coughs> Növbəti Walisam qədər faydalardan <coughs> deməli təqva sahibləri içərisində Allah qatında ən dəyərli olanlar dilləri sürətli Allahı zikr edən kimsələrdir. Yəni zikri özünə şüar edən Təqvalları cənnətə girmələrini və atəşdən qurtulmalarına səbəbdir. Əzr və mükafat da budur dedir. Növbəti <coughs> fayda <coughs> deməli e, burada faydalardan gətirir ki, deyir, qəlbin elə bir qatılığı vardır ki, Allahı zikr etməkdən başqa bir şey onu yumşaltmır. Ona görə də Mualla ibn Ziyaddan soruşurlar ki, Dir kimi rivayet edir ki, Hasan ibn Basra-ya sual verirlər ki, "Ey Əbū Səid, qəlbimindir qatılığını necə yumşaldım?" "Necə edim ki, qəlbin yumşalsın?" Və o da nasihat edir ki, "Onu bir ancaq zikrlədir əridə bilərsən. Zikrlə yumşalda bilərsən" deyir. Sonra faydalardan dəyərli qardaşlarım, Allah'ı zikr etmək kimi Allah'ın nemətlərini cəlb edən, əzabını da dəf edən başqa bir şey yoxdur zikir bir nemətləri cəlb edə və əzabı da dəf edəndir. Kim Allahı anarsa, Allahı zikr edərsə, Allah da onu zikr edir, xatırlayır. Kim də Allahı anarsa, Allah səni də anacaq. Faydalardan zikir Allahı zikr edənə məğfirət etməsini və həmsinə mələklərin də onun üçün əf etməsini tələb edir. Həm Allahın bağışlamasını, həm də mələklərin sənin üçün dua etməsinə səbəb olur. Eiman gətirənlər Allah təala buyurur ki, Allahı təsdiq edin və sala. Səhər axşam onun şəhəninə təriflər deyin. Sizi zülmətdən nura çıxarmaq üçün sizə rəhmdən odur. Onun mələkləri də sizin üçün bağışlama diləyirlər. <coughs> Faydalardan şeyx deyir ki, dünyada ikən cənnət bağçalarında durmaq, cənnət bağçalarında olmaq istəyən kimsələr zikr məclislərinə vətən etsinlər. Yer etsinlər. Və bir günləri Allah Rəsululu deyir ki, zikr məclislərinin qəniməti nədir? Soruşu və Allah onunla. Rəsulullah sallallahu əleyhi və səlləm buyurur ki, zikr məclislərinin qəniməti cənnətdir. Başqa bir riwayatda gəlib ki, Allah Rəsululu bir günləri o cənnət bağçalarından deyib öttüyünüz zaman deyir, orada oturun deyir. Və sahabelər dedilər ki, biz cənnət bağçaları nədir? Allah Rəsululu buyurur ki, zikr halqalarıdır. Yəni o yerdə ki, Allah u Subhanahu wa taala. Aleykum. Allah zikr olunur, Allah Taala xatırlanır. Sonra faydalardan <coughs> deməli dəyərli qardaşlarım, bildiyimiz məşhur hədisdir ki, ki Allahın yer üzündə olan mələkləri, hansı ki o zikr məclislərini axtarırlar, o məclisləri əhatə edərlər və orada olan söhbətləri Allah u Subhanahu wa taala da hər bir şeydən xəbərdar olan Allaha çatdırırlar və Allah u Subhanahu wa taala sonda Onların hər birini nə edərsə, əffələr edər, bağışlayar. Sonra faydalardan şey qeyd edir ki, bütün əməllər Allahı zikr etmək üçün məşhur olmuşdur. Əməllərin məşhur olması nə məqsəd? Allahı zikr etməkdən başqa bir şey deyil. Yəni bütün ibadətlər var, onlar hamısı Allahı zikr etmək üçün olur. Görün, Allah Subhanahu taala Taha surəsində nə buyurur? Məni zikr etmək üçün, məni xatırlamaq üçün namaz qıl. Qul Rəbbini zikr etdiyi zaman Rəbbini zikr etməsindən daha öncə Allah Taala onun olur. Ənkəbût surəsində Allah Taala buyurur ki, kitabdan sənə vəhyi olanları oxuyub namaz qıl. Həqiqətən də namaz sirkin və fahiş işlərdən insanı çəkindirir. Baxın, Allah Subhanahu Taala buyurur, ki, kitabdan sənə vəhyi olanları oxu, namaz qıl. Namaz pis və sirkin işlərdən çəkindirir. Sonra görün Allah Taala nə buyurur. Allahı zikr etmək isə ibadətlərin ən əzəmətlisidir sual. Yəni zikir onlardan üstündür. Daha sonra burda İbn Abbasdan sual verirlər və deyirlər ki, hansı əməl ən daha fəzildir və deyir ki, Allahı zikr etmək ən böyükdür, ən əzəmətlidir. Bu ayəti oxuyur. <coughs> Növbəti şeyx deyir ki, hər bir əməlin əhli arasında ən fəzilətli olanı o əməli edərkə Allah ən çox zikr edənlər oruştanlar içerisinde, haccedenler içerisinde, mücahidler isə cihad edənlər içerisinde, abidlər içerisinde və soruşuldu Allahın rəsuluna ki, cənazə ehli arasında ən xeyirli olan kimdir? Məcid ehli arasında ən fəzilətli olan kimdir? Həcc edənlər arasında ən fəzilətli olan kimdir? Allahın rəsululu buyurur ki, Allaha çox zikr edənlər. Allaha çox zikr edən. Sonra faydalardan deyir ki, Allahı zikr etmək çətini asanlaşdırır. Sıxıntını rahatlaşdırır, məşəqqəti götürür. Allahı zikr etdikdə asanlaşmayan bir iş, ortadan qalxmayan bir çətinlik yoxdur. Zikr edən kimsə üçün bütün bunlar hamısı halısı olur. Allah spamantı asanlaşdırır. <coughs> Allahı zikr etmək, dəyərli qardaşlarım, qəlbin bütün qorxularını aparır. Zikrin İnsan üçün əminlikdə olması üçün böyük bir əcaiib bir təsiri var. O deyir ki, zikr edən insan görürsən ki, daima əminlik içərisində olur. Amma qafil insan isə daima qorxu içərisində olur. Və sonra burada e, yəni zikr etməyin, yəni güc qüvvət verməsinə, yəni insanın güclü olmasına, yəni qarşıda gələn işləri onun üçün asanlaşmasına misal gətirir və deyir ki, Allah rəsulunun qızı Fatima rəziyəllahu anha -hə, atasına şikayət edir. Nədən? Un üy üyütdəməkdən əlləri qabarmışdı. Yəni ona görə də atasına deyir ki, "Bəs məni kölə ver qoluççu ki, o işləri görsün." Və Allah rəsulu gəlir onun evinə axşam. Həzrə Əli ilə e, qızı da ikisi də evdə olur. Və deyir ki, "Ey qızım," deyir, "sənə deyir onlardan daha xeyirli olan şeyi deyim, hansı ki, onu etsən <coughs> Allah fəransız asanlaşdıracaq. Dirdinə yataq, bu başlığı salmağa ki, yatağa girdiğin zaman dinən 33 dəfə Subhanallah, 33 dəfə Elhamdullah, 34 dəfə Allahu əkbar. Yəni Allah Taala səni asanlaşdıracaq. Ondan sonra Həzrət Əli rəciyullah deyir ki, hətta Sifeyn günü də mən bu duaları, bu zikirləri tərk etmədim. Yəni daim onları edirdim. Ona görə deyirlər ki, yəni kim ki bu zikirləri daim edirsə ya, Allah Taala bütün çətinlikləri onun üçün asanlaşdıracaq. Nə keç çətinliyi varsa Allah Tala onunca edəcək, asanlaşdıracaq. Və həmçinin də eee həmçinin dəyəli qardaşlarım e, burada deməli e, deməli burada e, fayda olaraq İmin İmin Game rahmehullah öz müəllimi İbn Teymiyyə rəhməhullahun da misal gətirir və deyir ki İbn Teymiyyə rəhməhullah deyir ki və belə bir rəvayət gətirir ki mələklərə hansı ki Allah Subhanahu onları xalq etmişdi ərzini daşımaq üçün <coughs> yəni o mələklər ərzini daşımaq üçün xalq olunmuşdurlar. Və o mələklər Allah onları xalq etdikdən sonra onlar deyirlər ki ya Rəbbi sənin əzəmətin, sənin böyüklüyün biz o ərzini daşıya bilmərik vallahsın onlar deyir ki dinlə haula və la quwwata illa billah və onun on zikri edənlər sonra onlar başlığı ilə ölə keçə bilər. Ona görə də İbn Teymi rəhməhullah da gətirir deyir ki bu zikri nə edərdi söyləməyi tövsiyə edərdi ki ən çox söylənən zikirlərdəndir. Və həmçinin burada <coughs> deməli ə, musab əz-Zubeyr adında ə, bir Bəzələr onun səhabi olduğunu söyləyiblər. Bəzilər deyirlər ki, tabin olub Rumlarla ən çox cihad edən olub. Ona görə də ona, eee, ləqəblərindən Həbibur Rum deyirdlər. Həbibur Rum, yəni Rumlarla ən çox cihad edən olub. Halbuki Allah Rəsulunu vəfat etdikdə 12 yaşı vardı. Yahya ibn Meyn deyir ki, Şam əhli onun səhabəliyini e, isbat edərkən, yəni Şam əhli deyir, onun sahabi olduğunu isbat edərkən Mədinə əhli deyirlər ki, sahabi olmayıb. Bə dinəli deyirlər sahaba. Hər halda, yəni xeyirli salih insanlardan olub və gəlir ki, o hər hansı bir qalaya hücum etməzdən qabaq bu zikri çox edərdi. Lə havələ vələ quvvata illə billah. O qalanırd alınması asanlaşardı. Asanlaşardı. <coughs> və həmçində bilirsiniz ki, bu zikir Lə havələ vələ quvvata illə billah Cənnətin xəzinələrindəndir. Cənnətin xəzinələrindəndir. Növbəti faydalardan eee şeyx deyir ki, eee deməli zikir zikr edən kimsə üçün həm bu dünyada, həm də axirətdə nur olacaq. Nur. Və burada gəlib ki, hədisdə ki, Allah Rəsululu buyurur, kimdir gün ərzində 100 dəfə Lə iləhə illallah vəhda hu əş-şərikələ Ləhül mülkü və ləhül hamd. Yuhyi və yumit. Bi yədihi l-xeyr və huve ala kulli şeyin qadir. Zikrini söyləyirsə qiyamət günü onun üzü 14-cü ay kimi parlaq olduğu halda cənnətə girəcək. Sonra burada faydalardan şeyx deyir ki, zikrin <coughs> deməli harda olsanız deyir Allahı zikr edin. Səfərdə evdə, yolda zikr etdikcə həmin o yerlər də şahidliyəcək qiyamət günü. Və dəlil olaraq da zəlzələ surəsinə gətirir. Necə ki Allah Taala buyurur ki, yer titrəyib lərzəyə gələcəyi zaman, yer öz yükünü bayıra atacağı zaman və insan ona nə olub deyəcəyi zaman həmin gün yer öz əhvalatını danışacaq. Buna görə də Allah Rəsululu buyurur ki, onun xəbərlərinin nə olduğunu bilirsinizmi? Allah və Rəsul daha yaxşı gözəl bilir. Səhabələ dedi: Allah Rəsuluna buyurur ki, onun xəbərləri hər bir kişi və qadının onun üzərində etdiyi əməllərinə şahidlik etməsi olacaq. Ona görə də dillər ki, fərzi qıldın sünnəti biraz boyanıq ol. Və yaxud oyandıq. Yerləri dəyiş ki, həmin o yerlər qiyamət gün şahidlik edəcək. Həmçində dağlar gətirir burada. Çöllər, harda ki sən Allahsız ikilətmisən, o yerlər hamısı şahidlik eləyəcək ki, bu insan bizim üzərimizdə nədir? Allahı zikir və Allahı dua edirdi. <coughs> Faydalardan deməli sonuncusunu da zikr edək dəyərli qardaşlarım və zikrin duadan üstün olması çünki zikr Allahın adları ilə Allahın isimlərini təərif etməkləndi amma dua isə insanın öz istəyidir. Ona görə də Allah Rəsulu bir günləri deməli nəfərin təşəhhddə dua etdiyinə eşidir. Dua etdiyinə eşidir deyir. Lakin peyğəmbər salsa eləmə salavat gətirmir. Allah Rəsulu buyurur ki, bu adam tələsdi və onun yanına çağırır. Deyir ki, sizdən birinin namaz qıldıqda Allahı zikr etsin, Allahı həmd etsin, onun tərif etsin. Bu 1-cidir. Ondan sonra məhənnə salavat gətirsin. Sonra da istədiklərini istəsin. Yəni bu ona göstərir ki, zikr, dua, duadan nədir? Öndədir və ondan üstündür, dəyərli qardaşlarım. Ona görə də <coughs> bu e, İbn İbn Gaym Rəhməhullahən zikirlər barəsində olan kitabından gətirdiyimiz zikr etmiz bəzi faydalar idi. Allah Subhanahu duaya edirəm ki Allah Taala bizim dinimizi ona zikr etməkdən ıslıtsın e, daima. Daima bizi Allahın xatırlayan, ona yad edən qullarından etsin. Və dua edirəm ki Rəbbimiz bizləri fitnədən, onun əhlindən qorusun. <coughs> və yandırılmış müəmmal oldu bu sağda bu dünyadan keçirsin. Subhanallahu və bihamdik أشهد أن لا إله إلا أنت أستغفرك وأتوب إليك الله سبحانه وتعالى يرحمك